Azərbaycanın xarici ölkələrdə fəaliyyət göstərən səfirlik və konsulluqlarda ticarət nümayəndələrinə və onların aparatlarının işçilərinə təminatların verilməsi qaydasını dəyişiklik edilib. Xəzər Xəbər xəbər verir ki, bununla bağlı Baş nazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliklə qaydanın 2.1-ci bəndi yeni redaksiyada verilib. Belə ki, ticarət nümayəndəsinin əmək haqqı Azərbaycan Respublikasının səfirlik və ya konsulluğunun mövcud olduğu ölkələr üzrə onun təyin olunduğu səfirlikdə səfirin əmək haqqının 90%-i, konsulluqda həmin ölkədə fəaliyyət göstərən səfirin əmək haqqının 85%-i məbləğində müəyyən edilir. Azərbaycan Respublikasının səfirlik və ya konsulluğunun mövcud olmadığı ölkələr üzrə isə müvafiq ölkədə ticarət nümayəndəsi təyin olunduqdan sonra Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin Azərbaycan Respublikasının Maliyyə Nazirliyi ilə razılaşdırılmış təklifinə Əsasən Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən təsdiq edilir. Qaydanın əvvəlki variantı isə belə olub. Ticarət nümayəndəsinin əmək haqqı onun təyin olunduğu səfirlikdə səfirin əmək haqqının 90%-i, konsulluqda isə həmin ölkədə fəaliyyət göstərən səfirin əmək haqqının 85%-i məbləğində müəyyən edilir. Ticarət nümayəndəsinin aparatının işçilərinin əmək haqqı bu qaydanın bir nömrəli əlavəsinə uyğun olaraq müəyyən edilir.